Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Dünya tüm məşhur futbolcu Cristiano Ronaldo'nun yeni doğulan evladı vəfat edib. Ola yazır ki, bu barədə o Instagram'da məlumat yayıb. Ronaldo bildirib ki, sevgilisinin doğuş zamanı körpələrindən biri oğlunu itirib. Ana atanın yaşaya biləcəyi ən böyük dərddir. Qızımın doğulması bizə biraz güc və ümid verir. Canımız oğlumuz, sən bizim mələyimizsən deyə futbolcu bildirib. Qeyd edək ki, Cristiano'nun daha 4 evladı var. Əkizlərlə birlikdə onun 6 uşağı olmalı idi.